Avropa İttifaqı Şurasının prezidenti Şarl Mişel Azərbaycan prezidenti İlham Əliyevə zəng edib. Telefon söhbəti zamanı regional məsələlər ətrafında fikir mübadiləsi aparılıb. Dövlət başçısı qeyd edib ki, Qranadada Azərbaycanın iştiraki olmadan Azərbaycan adının dörd tərəfli bəyanata daxil edilməsi düzgün yanaşma deyil. Prezident İlham Əliyev həmçinin Fransanın məlum mövqeyinə görə Azərbaycanın Qranadadakı görüşdə iştirak etmədiyini bildirib. Dövlət başçısı xüsusi ilə vurğulayıb ki, Fransanın Ermənistanə silah verməsi sülhə deyil Yeni qarşıdurmaya xidmət edən yanaşmadır və əgər regionda hər hansı yeni qarşıdurma baş verərsə, bunun səbəbkarı Məs Fransa olacaq. Eyni zamanda prezident İlham Əliyev Avropa parlamenti tərəfindən qsinafob və şovinist yanaşma əsasında qəbul edilmiş anti-Azərbaycan xarakterli bəyanatın orada səsləndirilən fikirlərin qəbul edilməz olduğunu diqqətə çatdırıb. Bunun regionda sülhün və sabitliyin təmin olunmasına xidmət etmədiyini deyib. Dövlət başçısı mərkəzi hökumət tərəfindən Qarabağdan olan erməni sakinlərə humanitar yardımların göstərildiyini ve onların kaydiatı prosesinin başlandığını bildirib. Azərbaycan prezidenti vurğulayıb ki, məs qondarma rejimi ermənləri ərazini tərk etməyə və ordan köçməyə məcbur edib. Prezident Azərbaycanın 8 kəndinin hələ də Ermənistanın işğal altında olduğunu deyərək bu kəndlərin işğaldan azad olunmasının vacibliyini vurğulayıb. Dövlət başçısı Azərbaycanla İran arasında regional nəqliyyat dəhlizinin yaradılması istiqamətində işlərin aparıldığını qeyd edib. Bu xüsusilə Zəngilan rayonunun Ağbənd kəsəbəsi yaxınlığında avtomobil körpüsü və sərhəd gömrük infrastrukturunun inşası Hərazdə sahil bərkidmə tədbirləri layihələrinin təməl qoyma mərasiminin keçirildiyini deyib. Şarl Mişel öz növbəsində Avropa İttifaqının Ermənistan-Azərbaycan münasibətlərinin normallaşması istiqamətində səylərini davam etdirməyə hazır olduğunu bildirib.